Salam, əziz 8-cilər. Bizə təqdim olunmuş mətnlə işə başlayaq və güman edirəm ki, siz də mənimlə bərabər dərslik kitablarınız artıq qarşınızdadır və tapşırıqları icra etmək üçün hazırsınız. Uşaqlar, Həmidə xanım öz xatirələrində yazırdı. 1906-cı il, aprelin 7-si gecə. Mirzə Cəlillə Ömər Faiq Nemanzadə çap dəzgahlarının qolunu fırlatmaq üçün bir fəhlə tapmışdılar və hər ikisinin cibində olan pulu bir yerə toplayaraq cəmi 9 manat əldə etmişdilər. Və gecənin bir yarısı həmin fəhləni yola saldıqdan sonra artıq ikinci fəhləni tutmağa imkanları çatmamışdı. Elə buna görə də səhərə qədər çap dəzgahının qolunu fırladaraq öz işlərini ərsəyə gətirdilər. Yəni, ayın 7-si səhər Molla Nəsrəddin kimi mükəmməl bir jurnal işıq üzü görmüşdü. Uşaqlar, bunu danışmaqda məqsədim odur ki, xalqın rifahı üçün, xalqın xoşbəxtliyi üçün çalışan insanlar demək olar ki, hər zaman olubdur. Öz maddi durumu çətinlik qarşısında olmağına baxmayaraq, xalqın rifahı üçün çalışan insanlar elə bugün də var. Uşaqlar, biz Cəfər Cabbarlı haqqında müəyyən məlumata malik yəqin ki. Və bilirik ki, Cəfər Cabbarlı da digər ziyalılarımız kimi Azərbaycan Demokratik Respublikasının, yəni Xalq Demokratik Respublikasının süqutundan sonra çox böyük bir depressiyaya düşmüş və onlar heç cür bu gənc respublikanın müstəqilliyi yenicə əldə etmiş respublikanın süqutu ilə barışa bilmirdilər. Cəfər Cabbarlının əsərlərində demək olar ki, bu məsələlər geniş yer almışdı və sizin dərsliyinizdə Oktay Eloğlu əsərindən müəyyən bir hissə mətn şəklində bizə təqdim olunmuşdu. Və elə həmin əsərdə də Cəfər Cabbarlı teatr yaratmaq, teatr yaradarkən bu yolda çəkdiyi çətinliklər, istər maddi cəhətdən, istərsə də onun qarşısında olan digər maneələr onu bu yoldan çəkindirməyə sövq edirdi. Amma gənc olmağına baxmayaraq, Cəfər Cabbarlı bu yoldan çəkinmədi və axıra qədər də mübarizə apararaq milli teatrın yaranması üçün əlindən gələni əsirgəmədi. Uşaqlar, əvvəlcə gəlin bizi gözləyən təlim nəticələri ilə tanış olaq. Deməli, mətindəki fikirləri ümumiləşdirir, mətindəki fikirləri real həyatla əlaqələndirir və həmcins mübtədalarla xəbərin uzlaşması qaydasına əməl etmək məsələsi durur qarşımızda. Bəli, biz dərsliyimizdəki Oktay Eloğlu əsərindən verilmiş bir hissədə artıq dediyimiz məsələlərin hər birisinə rast gələ bilərik. Bəli, Səməd bəy ilə Oktayın dialoqundan bizə məlum olur ki, anasının, bacasının maddi sıxıntı içərisində yaşamağına baxmayaraq, naxoş olmağına baxmayaraq, Oktayı bu yoldan döndərmək elə də asan məsələ olmur. Və biz elə bu məsələlərə, mətindəki bu dialoqda toxunduğumuz məsələlərə, qarşımıza çıxan məsələlərə fikir verdikcə görürük ki, həqiqətən də xalqın rifahı, xalqın mariflənməsi, xalqın xoşgüzəranı üçün zəhməti keçən, əməyi keçən insanlar zaman-zaman çox olmuşdu. Və elə günümüzlə əgər əlaqələndirsək, bugün də Azərbaycan xalqının xoşbəxt gələcəyi, Azərbaycan xalqının bugünü, Azərbaycan xalqının itirilmiş torpaqlarının geri qaytarılması üçün canını fəda edən, o yolda heç nə düşünmədən irəli atılan insanlar əlbəttə yüzlərlə, minlərlə, milyonlarladır. Və bizi sevindirən hal budur ki, xalqın güzəranı həmişə insanların qəlbində olmuşdur. Xalqın güzəranının yaxşı olması, xalqın mariflənməsi, xalqın dünya görüşünün artırılması zaman-zaman həmişə ziyalılarımızı narahat edən məsələlər olmuşdur. Nə xoş ki, belə insanlar xalqın gələcəyi üçün çalışan insanlardır. Uşaqlar, siz mətnlə bağlı burada tapşırıqları yerinə yetirərkən, təbii ki, mətn daxili suallarla qarşılaşırsınız və həmin suallara cavab verdikcə, həmin məsələlərə bir daha münasibət bildirərək sinif yoldaşlarınızla müzakirə edə bilərsiniz.
Və elə mətndə altından xətt çəkilmiş cümlələrə diqqət yetirə bilərik. Burada bizə hansı cümlələr rast gəlir? Bir ana, bir də naxoş qız qalmışlar başsız. Uşaqlar, burada fikir verirsinizsə, əgər xəbərlə mübtədanın uzlaşmasına fikir verməliyik, daha doğrusu biz, ana ilə qız, deməli, başsız qalmışlar. Burada həmcins mübtədalar hər ikisi üçüncü şəxsə aiddir. Ona görə də, deməli, xəbərimiz həmin mübtədalarla uzlaşmışdır. Mən də, cəmiyyət də xalq üçün çalışırıq. Burada isə həmcins mübtədalardan biri birinci şəxsin təkinə aid olduğuna görə xəbərimiz birinci şəxsin cəmində olmuşdur. Demək ki, uzlaşma əlaqəsi burada da gözlənilmişdir. Başqalarında səhnə, mədəniyyət, hər şey var. Deməli, burada isə xəbər biz görürük ki, bizim həmcins mübtədalarımız nə var səhnə və yaxud da ki, mədəniyyət. Bunlar cansız varlıqlar olduğuna görə xəbərimiz də üçüncü şəxsin, yəni təkində olacaqdır. Demək, bu cümlələrlə iş apararkən artıq biz həmcins mübtədalarla xəbərin uzlaşması ilə bağlı söhbətə başlaya bilərik. Siz aşağı siniflərdən öyrənmisiniz ki, əgər mübtəda hansı şəxsdədirsə, xəbər də o şəxsə uyğun şəxsonluqlarını, şəxs şəkilçilərini qəbul etməlidir. Bəs bu hal həmcins mübtədalarda necə baş verir? Gəlin, bizə təqdim olunmuş tapşırığa baxaq və baxaq bu tapşırıqda həmcins mübtədalar xəbərlə uzlaşarkən hansı məqama diqqət yetirməliyik. Mən və bacım gəzməyə, uşaqlar, bura diqqət yetirin. Deməli, artıq biz xəbəri müəyyən etməliyik ki, xəbər hansı şəkilçini qəbul etsin. Burada həmcins mübtədalarımızdan biri birinci şəxsin təkidir, digəri isə üçüncü şəxsin təkidir. Xəbərimiz isə getdik şəklində, yəni bu samiti artırmaqla, şəxsonluğunu artırmaqla biz xəbərlə həmcins mübtədaları uzlaşdırdıq. Mən və sən məqsədimizə çatmalıyam, yoxsa çatmalıyıq? Bu məqama biz baxdıqda isə görürük ki, yenə də həmcins mübtədalarımızdan biri birinci şəxsin təkindədir. Deməli, birinci şəxsin cəminin şəxsonluğunu artırmalıyıq. Çatmalıyıq. Biz və Nərgiz 10-cu sinif şagirdləri. Burada isə həmcins mübtədalarımızdan biri birinci şəxsin cəmində oldu. Deməli, xəbərimizdə şagirdləriyik. Bax, bu xəbərli şəkilçisini qəbul edəcək. Sən və o dərsə gedir. Burada isə həmcins mübtədalarımızdan biri ikinci şəxsin təkindədir. Deməli, xəbərimiz gedirsiniz şəklində. Şəkilçisini qəbul etməlidir. Siz və Cavid olimpiyadada iştirak etməli. Siz burada yenə ikinci şəxsin cəminə aid bir mübtəda gördüyümüzə görə xəbərimiz isə etməlisiniz şəkilçisini qəbul etməlidir. Vəfa, Aygün və Elmira, Mehriban. Uşaqlar, buradakı bizim həmcins mübtədalarımız hər üçü üçüncü şəxsə aiddir. Ona görə də qızlardır şəklində yazmalıyıq. Kirpilər və ayılar uzun müddət qış yuxusuna gedirlər də deyə bilərik, gedir də deyə bilər. Çünki biz bildiyimizə görə, əgər həmcins mübtədalarımız heyvan anlayışı bildirərsə, bu zaman xəbərimiz təkdə də ola bilər, cəmdə də ola bilər. Yəni, biz bura lər şəkilçisini artıra da bilərik, yəni şəkilçisiz də özünü göstərə bilər. Güllər və çiçəklər ətrafa xoş ətir, saçır. Burada isə şəkilçini artırmırıq və mübtədalarımız güllər və çiçəklər xəbərimiz isə təkdə özünü göstərəcəkdir. Beləliklə, biz qeyd edək ki, əgər müxtəlif şəxslərdə olan həmcins mübtədalardan biri birinci şəxsdə olarsa, bu zaman, deməli, xəbər birinci şəxsin cəmində olar. Müxtəlif şəxslərdə olan həmcins mübtədalardan biri birinci şəxsdə deyil, ikinci və üçüncü şəxslərdə olarsa, deməli, burada xəbər ikinci şəxsin cəmində olar.
Həmcins mübtədalar üçüncü şəxsdə olan sözlərlə ifadə olunarsa, xəbər üçüncü şəxsin təkində və cəmində ola bilər. Deməli, artıq bu qaydalar da bizə öyrətdi ki, biz daha sonra reallaşdıracağımız tapşırıqlarda bu qaydalara istinad edərək xəbərləri mübtəda ilə düzgün şəkildə uzlaşdırmağı bacarmalıyıq. Gəlin, üçüncü şəxsə aid mübtədaların xəbərlə uzlaşmasına aid müxtəlif məqamlara diqqət yetirək. Əgər həmcins mübtədalar insan anlayışı bildirərsə, bu zaman xəbər cəmdə olar. Sevil, azad, ayna, bunlar hər üçü üçüncü şəxsin təkinə aid mübtədalardır və bu zaman xəbərə fikir veririk, xəbərimiz isə cəmdə oldu. Həmcins mübtədalar heyvan anlayışı bildirdikdə, bayaqki tapşırıqda da biz göstərdik ki, heyvan anlayışı bildirdikdə xəbər təkdə də ola bilər, cəmdə də ola bilər. Bizim meşələrdə müxtəlif növ heyvanlar və quşlar yaşayır. Yaşayır da deyə bilərik, hətta yaşayırlar da deyə bilərik. Yəni, hər ikisini işlətməyimiz mümkündür. Həmcins mübtədalar cansız əşya bildirdikdə xəbər yalnız təkdə özünü göstərə bilər. Şəhərin mərkəzində yaraşıqlı binalar, baxın, bizim mübtədalarımız cəmdədir, küçələr, parklar, ancaq xəbərimizə diqqət yetirdikdə isə xəbərimiz təkdədir. Deməli, biz artıq bu qaydalara əsaslanaraq növbəti tapşırıqların icrası zamanı xəbəri həmcins mübtədalarla uzlaşdırarkən diqqətli olmalıyıq. Və uşaqlar, sizə tapşırıq olaraq dərsliyinizdəki mətn verilmişdi, 11-ci tapşırıq və həmin tapşırıqda şərtə uyğun olaraq həmcins mübtədaları müəyyənləşdirməliyik və üçüncü şəxsdə xəbərin onlarla uzlaşmasına diqqət yetirməlisiniz. Gəlin, həmin tapşırıqları siz də yerinə yetirərkən mütləq şəkildə fikirlərinizi, əldə etdiyiniz bilikləri ümumiləşdirərək xəbərin həmcins mübtədalarla uzlaşmasını düzgün şəkildə həyata keçirin. Belə dostlar, hələlik gələn dərslərdə görüşənə qədər. Salam, dəyərli 8-ci sinif şagirdləri. Bugünkü dərsimizin mövzusu rasional ifadələr üzərində əməllər olacaq. Keçən dərsimizdə biz rasional ifadələri öyrəndik. Rasional ifadələrdə vacib anlayış olan dəyişənin mümkün qiymətləri, mümkün qiymətlər çoxluğu haqqında danışdıq. Təbii ki, biz rasional ifadələr üzərində əməlləri öyrənərkən də o qeydi xüsusilə hər zaman vurğulamalıyıq. Yəni, rasional ifadə, yəni məxrəcdə dəyişənli ifadə varsa, nə olur olsun, mütləq şəkildə dəyişənin mümkün qiymətlərini qeyd etmək lazımdır. Qeyd edək ki, rasional ifadələr üzərində əməllər, rasional ifadələrin toplanması, çıxılması, vurulması, bölünməsi və qüvvətə yüksədilməsindən ibarətdir. Və rasional ifadələr üzərində hesab əməlləri, adi kəsirlər üzərində olan hesab əməlləri kimi yerinə yetirilir. Yəni, əvvəlcə, rasional ifadələrin vurulmasına baxaq. Tutaq ki, birinci rasional ifadə A böl B kəsri şəklindədir, ikinci rasional ifadə isə S böl D kəsri şəklindədir. Təbii ki, A, B, S, D hər biri müəyyən bir çoxədlini ifadə edir. Adi kəsirlərdə olduğu kimi, adi kəsirlərin vurulma qaydasına əsasən, kəsirləri vurmaq üçün, yəni onların hasilini tapmaq üçün surətlərini bir, məxrəclərini bir vurmaq lazımdır. Yəni, A vur S, eləcə də B vur D. Və təbii ki, hər zaman kəsirin məxrəcində olan çoxədlilərin dəyişənin mümkün qiymətlərini qeyd etmək üçün məxrəcdəki ifadələrin sıfırdan fərqliliyini qeyd etmək lazımdır. Sadə nümunəyə diqqət yetirək. 2x kvadrat böl 3 y z vur 4 y kvadrat 6 x verilmiş iki rasional ifadənin hasilini tapmaq lazımdır. Birinci rasional ifadədə gördüyümüz kimi 2x kvadrat surətdə 3yz məxrəcdədir. İkincində 4y kvadrat böl 6x. Yəni, bu ifadələrin hər birində
surət və məxrəc müəyyən çox hədlidən, yəni xüsusi halda bir hədlidən ibarətdir. Beləliklə, qaydaya əsasən surətləri 1, məxrəcləri 1 vursaq, onda 2x kvadrat vur 4y kvadrat, məxrəcləri də eyni ilə 3, y, z vur 6x şəklində yazsaq. Əlbəttə, adi kəsirlərdə olduğu kimi, surət və məxrəci sıfırdan fərqli istənilən ədədə vurduqda və böldükdə qiymət dəyişmir. Ona görə, əvvəlcə 2 ilə 6-nı, yəni surət və məxrəci 2-yə bölsək, məxrəcdə 3 alırıq. Artıq ixtisar gedən ədəd olmadığı üçün əvvəlcə ədədləri yazaq. Surətdə 4, məxrəcdə 3 vur 3, 9. Dəyişənlərin ixtisarını aparsaq, təbii ki, sıfırdan fərqli olmaqla surət və məxrəci x bir hədlisinə bölsək, surətdə x. Surət və məxrəci sıfırdan fərqli y bir hədlisinə bölsək, surətdə y və Məxrəcdə olan z-i olduğu kimi yazırıq və aldığımız bu son nəticə verilmiş iki kəsrin, yəni iki rasional ifadənin hasilini göstərir və təbii ki, qeyd etmək lazımdır. Əvvəlki kəsrdə, yəni ilk formada y fərqlidir 0, z fərqlidir 0, eləcə də məxrəcdə x olduğu üçün x fərqlidir, 0 yazmaq lazımdır. Çünki rasional ifadələrin sadələşdirilməsini öyrənərkən qeyd etdik ki, əvvəlki ifadə, eləcə də son nəticədə hər birində dəyişənin mümkün qiymətlər çoxluğunu qeyd etmək lazımdır. Yəni, ilk ifadənin üzərində hesab əməlləri aparmaqla aldığımız, yəni onunla ekvivalent olan ifadədə mütləq şəkildə həm ilk, həm son formada dəyişənlərin mümkün qiymətlər çoxluğunu yazmaq lazımdır. Verilən digər nümunəyə diqqət yetirək, yenə də surət və məxrəci çox hədlilərdən, yəni xüsusi şəkildə bir hədlilərdən ibarət olan iki rasional ifadənin hasilini tapmaq lazımdır. Yenə də əvvəlcədən qeyd etmək lazımdır ki, P sıfırdan fərqlidir, çünki məxrəcdə P kvadratdır. Digər kəsirdə məxrəcdə M kub, yəni M sıfırdan fərqlidir və adi kəsirlərdə olduğu kimi, yəni rasional ifadələrin hasili qaydasından istifadə etsək, əvvəlcə surətdəki ifadələri yazaq. 12 m kvadrat n kvadrat vur 7 p kub 35 p kvadrat vur m kub. Yenə də əvvəlcə ədədlər üzərində ixtisar aparsaq, Surət və məxrəci 7-yə bölsək, məxrəcdə 5 alırıq. 12 ilə ixtisar gedən heç bir ədəd yoxdur. Eləcə də m kvadrat və m kub ifadələrində, yəni surət və məxrəci m sıfırdan fərqli olmaqla m kvadrata bölsək, məxrəcdə m alırıq. Digər tərəfdən, surət və məxrəci sıfırdan fərqli olmaqla p kvadrata bölsək, surətdə p alırıq. Və son nəticə olaraq, Surətdə 12, məxrəcdə 5. İndi isə dəyişənlərə diqqət yetirək. N kvadrat və P. Məxrəcdə isə sadəcə M dəyişəni qalır. Və təbii ki, M-in sıfırdan fərqli olmağını qeyd etmişik. Beləliklə, verilən rasional ifadələrin hasilini nəticə olaraq bu şəkildə saxlamaq olar. Dəyərli şagirdlər, indi isə rasional ifadələrin bölünməsinə diqqət yetirək. Tutaq ki, birinci rasional ifadə A böl 5 şəklində, ikinci rasional ifadə isə C böl D şəklindədir. Yenə də surət və məxrəc çox hədlilərdən ibarətdir. Adi kəsirlərdə olduğu kimi, birinci kəsri olduğu kimi saxlamaq, ikinci kəsri tərsinə vurmaq lazımdır, yəni D böl C. Bu isə vurmaya görə AD böl BC şəklində yazılır. Verilən nümunəyə baxaq, iki rasional ifadənin bölünməsidir. Yenə də əvvəlcə birinci kəsri olduğu kimi saxlamaq,
Yəni 9A böl 5B. İkinci kəsri tərsinə vurmaq lazımdır. Yəni surətdə 25B kvadrat C. Məxrəcdə isə 3A kvadrat C kvadrat yazmaq lazımdır. Əvvəlcə kəsirdə sadələşmə aparaq. Surət və məxrəci 3-ə bölsək surətdə 3, surət və məxrəci 5-ə bölsək surətdə 5 alırıq. Bu, kəsrin surətindəki ədədin 15 olmasını göstərir. İndi isə dəyişənlərə diqqət yetirək. B, 0-dan fərqli olmaqla surət və məxrəci B-yə bölsək surətdə B. A dəyişənlərinə diqqət yetirsək, surət və məxrəci 0-dan fərqli olmaqla A-ya bölsək, məxrəcdə A, eləcə də sonda surət və məxrəci 0-dan fərqli olmaqla C bir hədlisinə bölsək, məxrəcdə C alırıq. Və əvvəlcədən qeyd etdiyimiz kimi, ifadənin ilk formasında dəyişənin mümkün qiymətlər çoxluğunu qeyd etmək lazımdır və təbii ki, son nəticədə də eyni prosesi aparmaq lazımdır. İlk nəticədə məxrəcdə B olduğu üçün yazmaq lazımdır. B 0-dan fərqlidir. Eləcə də məxrəcdə C olduğu üçün C 0-dan fərqlidir. Və aldığımız son nəticədə məxrəcdə A var, yəni A dəyişəni var. Ona görə son nəticə A məxrəcdə olduğu üçün A-nın da 0-dan fərqliliyini qeyd etmək lazımdır. Dəyərli şagirdlər, indi də rasional ifadələrin toplanması və çıxılmasına diqqət yetirək. Yenə də rasional ifadə A böl B üstə gəl, C böl B şəklində ola bilər. Gördüyümüz kimi, məxrəcləri eyni ifadələrdən ibarət olan rasional ifadədir. Adi kəsirlərdə olduğu kimi, məxrəci olduğu kimi saxlamaq və surətləri toplamaq lazımdır. Təbii ki, buna aid sadə bir nümunə göstərmək olar. Verilən nümunəyə diqqət yetirək. Gördüyümüz kimi, iki rasional ifadənin cəmidir və məxrəcdə dəyişənli ifadə olduğu üçün ilk öncə x-in 5-dən fərqliliyini qeyd etməliyik, yəni dəyişənin mümkün qiymətlər çoxluğu 5-dən başqa bütün ədədlərdir. Məxrəc eyni olduğu üçün olduğu kimi saxlasaq x-5 və surətləri toplasaq x kvadrat üstə gəl 4. Gördüyümüz kimi bu kəsri artıq sadələşdirmək mümkün deyil, yəni bu formada saxlamaq olar. Son nəticədə x-5 məxrəcdə olduğu üçün onsuz da dəyişənin mümkün qiymətlər çoxluğu dəyişmir. İndi isə məxrəclər müxtəlif olan hala baxaq. Tutaq ki, rasional ifadələr A böl B üstə gəl, C böl D şəklindədir. Yenə də adi kəsirlərdə olduğu kimi məxrəclərin ən kiçik ortaq bölünənini tapırdıq. Burada isə kəsrin məxrəcindəki ifadələrin ən kiçik ortaq bölünəni kimi, yəni ortaq məxrəc kimi bu çox ədlilərin ya da bu ifadələrin hasilini yazmaq. Surətdə isə AD üstə gəl BC şəklində yazmaq olar. Təbii ki, verilən bu ifadəyə aid bir nümunə göstərmək olar. Verilən nümunəyə baxaq, x böl x çıx 4, üstə gəl 2 böl x. Gördüyümüz kimi, kəsirlərin məxrəcləri fərqli çox ədlilərdən ibarətdir. Əvvəlcə dəyişənin mümkün qiymətlər çoxluğunu yazsaq, x 4-dən fərqlidir, eləcə də x 0-dan fərqlidir və bu kəsirləri ortaq məxrəcə gətirmək üçün bu çox ədlilərin hasilini yazmaq lazımdır. Yəni, x vur x çıx 4, surətdə isə x vur x x kvadrat üstə gəl 2 vur x çıx 4 və sadələşdirmə aparsaq, məxrəcdə x kvadrat çıx 4x, surətdə isə x kvadrat üstə gəl 2x çıx 8 şəklində ifadə alırıq. Yəni, bu artıq verilən iki rasional ifadənin cəmini ifadə edir. Və aldığımız bu nəticədə təbii ki, həm x 0-dan, həm də 4-dən fərqli olduğu üçün daha yenidən yazmağa ehtiyac yoxdur. Analoji qaydada iki rasional ifadənin fərqini də yazmaq olar. A böl B çıx C böl B, yəni məxrəclər eyni olduqda
Toplamada olduğu kimi, məxrəci olduğu kimi saxlamaq və sürətləri çıxmaq lazımdır. Verilən nümunəyə diqqət yetirək, olduqca maraqlı bir nümunədir. Diqqət etsək, məxrəclər eyni deyil, amma bu iki ifadəni eyniləşdirmək olar. Bunun üçün birinci kəsri olduğu kimi saxlamaq, ikinci kəsrin surət və məxrəcini mənfi 1-ə vursaq, təbii ki, 36 böl x çıx 6 şəklində bir ifadə alırıq. Çünki 6 çıx x ifadəsini biz mənfi x çıx 6 şəklində yaza bilirik. Təbii ki, aşağı siniflərdən öyrəndiyimiz mötərizələrin açılmasında, mötərizə qarşısında mənfi işarəsi olarsa, mötərizə daxilindəki hər bir ifadənin işarəsi əksinə dəyişir. Artıq bu ifadə məxrəcləri eyni olan iki rasional ifadədir. Ortaq məxrəc kimi x çıx 6-nı yazsaq, surətdə x kvadrat çıx 36 alırıq və təbii ki, bu ifadəni sadələşdirmək olar. Surətdəki ifadəni, iki ifadənin kvadratlar fərqi kimi x çıx 6, x üstəgəl 6 məxrəcdəki ifadəni olduğu kimi yazsaq, x 6-dan fərqli olmaqla surət və məxrəci x çıx 6-ya bölsək, təbii ki, x üstəgəl 6 şəklində bir ifadə alırıq. Əvvəl qeyd etdiyimiz kimi, ilk və son ifadədə hər birində dəyişənin mümkün qiymətlər çoxluğunu qeyd etmək lazımdır. İlk ifadədə məxrəcdə x çıx 6 olduğu üçün x 6-dan fərqlidir. Eləcə də ikinci ifadədə 6 çıx x ifadəsində yenə də x 6-dan fərqli olduğu üçün dəyişənin mümkün qiymətlər çoxluğu x-in 6-dan fərqli olan qiymətlər çoxluğudur. Dəyərli şagirdlər, gördüyünüz bu nümunədə iki rasional ifadənin fərqi verilib və dəyişənin, yəni x-in 98 qiymətinə uyğun bu ifadənin qiymətini hesablamaq lazımdır. Əlbəttə ki, biz x-in yerinə 98 yazmaqla bu ifadənin qiymətini hesablaya bilərik, amma olduqca böyük bir hesablama tələb edir. Ona görə ifadələrdə dəyişənin qiymətini verib, ifadənin ədədi qiymətini tapmaq tələb olunursa, ümumiyyətlə, ifadəni sadələşdirib nəticədə dəyişənin qiymətini yazmaq lazımdır. Öyrəndiyimiz qaydaya əsasən, bu iki ifadənin fərqini hesablamaq üçün gördüyümüz kimi məxrəcləri eyni olan iki rasional ifadədir. Məxrəci olduğu kimi saxlayırıq. Surətdəki ifadələrin fərqini tapırıq. X kvadrat üstəgəl 1 çıx 5. Surətdə sadələşmə aparsaq, x kvadrat çıx 4 alırıq. Məxrəcdəki ifadəni olduğu kimi yazırıq. Təbii ki, surətdə iki ifadənin kvadratlar fərqinə görə x çıx 2 x üstəgəl 2 yazmaq olar və aldığımız son nəticədə təbii ki, dəyişənin əvvəlcədən mümkün qiymətlər çoxluğunu qeyd edirik, x 2-dən fərqlidir və surət və məxrəci x çıx 2 sıfırdan fərqli olmaqla x çıx 2 ifadəsində bölsək, nəticədə x üstəgəl 2 alırıq. Bu isə x-in 98 qiymətinə uyğun verilən dəyişənli ifadənin nəticəsi 98 üstəgəl 2 verilən nəticəni 100 alırıq. Dəyərli şagirdlər, rasional ifadələr üzərindəki əməllərə aid son nümunəyə diqqət yetirək. Verilən ifadə, təbii ki, birinci ifadə də rasional ifadədir. Çünki qeyd etmişdik ki, istənilən çoxhədlini məxrəci 1 olan kəsir şəklində yazmaq olar. Nəticə itibarilə çoxhədli özü rasional ifadədir. Və bu kəsirlərin fərqini tapmaq üçün əvvəlcə ortaq məxrəcə gətirsək, təbii ki, 1 və A plus B ifadələrinin hasili A plus B olduğu üçün A plus B ifadəsini A plus B ifadəsinə vurduqda A plus B ifadəsinin kvadratını alırıq, çıx. Təbii ki, bu hissədə diqqət yetirmək lazımdır. A kvadrat çıx. B kvadrat şəklində ifadə alırıq. Çünki mənfi işarəsi müsbət işarəsini əksinə dəyişir. Məxrəcdə A üstəgəl B. Surətdəki ifadəni, iki ifadənin cəminin kvadratına əsasən açsaq. A kvadrat üstəgəl 2AB üstəgəl B kvadrat. Eləcə də
minus a kvadrat minus b kvadrat şeklinde alırıq və təbii ki, surətdəki ifadələrdə islah etsək, müsbət a kvadrat mənfi a kvadrat islah olunur, eləcə də müsbət b kvadrat mənfi b kvadrat islah olunur. Surətdə 2ab, məxrəcdə isə a plus b şəklində ifadə alırıq və təbii ki, hər ikisinin dəyişən olmasından asılı olmayaraq, məxrəcdə A fərqlidir, mənfi B və yaxud da B fərqlidir, mənfi A şəklində dəyişənlərin mümkün qiymətlər çoxluğunu yazmaq lazımdır. Dəyərli şagirdlər, beləliklə biz sizinlə bugün rasional ifadələr üzərində olan hesab əməllərindən toplama, çıxma, vurma və bölməni öyrəndik. Təbii ki, növbəti dərsimizdə rasional ifadələr üzərində əməllər mövzusunu davam etdirəcəyik. Həmin dərsdə rasional ifadələrin artıq qüvvətə yüksəldilməsindən də bəhs edəcəyik. Təbii ki, dərsliyinizdə olan nümunələri sərbəst şəkildə həll etməyi unutmayın. Sağ olun, uğurlar. Salam, dəyərli 8-cilər. Bugün sizinlə keçiricilər və dielektriklər mövzusunu öyrənəcəyik. Əziz balalar, sizin hər biriniz demək olar ki, rastlaşdığınız bir hadisə var. Bəzən insanlar, bax deyək ki, lap kimlər? Elektrik çilingərləri. Elektrik cihazları ilə işləyən zaman, müəyyən təmir işləri aparan zaman fikir vermişsinizsə, əllərində rezin əlcəklər və yaxud işlətdiyi alətlər, baxın, hər birisinin dəstək hissəsində bir material var. Bu ya quru ağac olur, ya plastik materiallar olur. Görəsən, bu nədəndir? Nəyə görə? Bu alətlərin dəstəkləri plastik materialdan olur. Və nəyə görə? Onlar işləyən zaman əllərinə rezin əlcəklər geyinir. Bax, bugünkü dərsimizdə müəyyən araşdırmalar apararaq biz sizinlə bax, bu sualların cavabını tapacağıq. Əziz balalar, biz ötən dərsimizdə cisimlərin sürtünərək elektrikləndiyini öyrənmişdik. Xatırlayırsınızsa, biz ebanit çubuğu yun parçaya, şişə çubuğu isə ipək parçaya sürtərək onların elektrikləndiyinin şahidi olmuşduq. Əziz balalar, gəlin bu təcrübəni bir də sizinlə aparaq. İndi buradan asılmış bu folqadan hazırlanmış silindrə, əgər bu çubuğu yaxınlaşdırsam, fikir verirsiniz, siz heç nə müşahidə etmədiniz. Amma onu sürtərək, baxın fikir verin, sürtünmə nəticəsində artıq onun elektrikləndiyini bilirsiniz. Fikir verdiniz, necə bu giliz həmin bu ebanit çubuğun arxası ilə gəldi. Deməli, sürtünmə nəticəsində ebanit çubuğu elektrikləndirdim və gilizə yaxınlaşdırdıqda onlar arasında qarşılıqlı təsir yarandı. Yəni, o ebanit çubuq gilizi özünə cəzb etdi. Amma indi bu təcrübəni əlimdə götürdüyüm bu dəmir çubuqla aparacağım. Yəni, bunu da gördüyünüz kimi həmin yun parçaya sürtəcəm və yaxınlaşdıracağım. Heç bir prosesin baş vermədiyinin şahidisiniz. Nə qədər də bunu etmiş olsam, artıq heç bir cazibənin olmadığının şahidiyəm. Onu da biz sualımıza cavab verək. Deməli, cisimlər öz elektriklənmə xassəsinə görə iki yerə bölünəcək. Birinə deyəcək keçirici naqillər, ikincilərinə deyəcək dielektriklər. Mən birinci təcrübədə apardığım bu ebanit çubuq, dielektrik idi və mən əlimlə ebanit çubuğun bir tərəfindən ki tutmuşam və sürtünmə nəticəsində onu elektrikləndirirəm. Bu hissəsi elektriklənmiş olur və bu keçirici olmadığından fikir verirsiniz adına dielektrik, yəni elektriki keçirtmir. Keçirtmədiyindən həmin bu hissə yüklü qalır və mən yaxınlaşdıranda gilizə bu yük o gilizlə qarşılıqlı təsirdə ola bilir. Bəli, bax bu dielektrik olduğundan elektrik yüklərini keçirmir və buna görə də
həmin elektrik çilingəri işləyən zaman öz alətlərinin, dəstəyinin deelektrikdən olmasına üstünlük verir və eyni zamanda o, əlinə rezin əlcək geyinir ki, elektrik yükləri onun bədəninə keçməsin. Lakin, mən bu metal çubuğu sürtünmə nəticəsində o da elektriklənir. Amma həmin elektrik yükləri metalın hər bir yerinə bərabər paylandığından bizim bədənimiz də keçiricidir. Buna görə də elektrik yükləri bədənimizə keçir və bu yenə də yüksüz qalır. Buna görə də mən gilizə yaxınlaşdırdıqda heç bir hadisənin baş vermədiyinin şahidi olduz. İndi gəlin bir məsələyə diqqətlə baxaq. Deməli, elektrik yükləri keçirici naqillərdə keçən zaman bu elektrik yüklərinin daşıyıcıları var. Məsələn, metallarda elektrik yükünün daşıyıcısı elektronlardır. Təkcə metallar deyil elektrik keçiriciləri. Deməli, biz elektrik keçiricilərinə metalları da, duzlu suları da, müəyyən mayələri, yəni elektrolitləri də nümunə göstərə bilərik. Metallarda elektrik yükünün daşıyıcıları elektronlardır, mayələrdə isə müsbət və mənfi ionlardır. Lakin, dielektrikdə elektrik yükü bir yerdən başqa yerə keçə bilmir. Yəni, onlar elektrik cəhətdən neytraldılar. Əziz balalar, bu göstərdiyimiz sadə təcrübələri siz evdə özünüz də edib, çox belə gözəl başa düşə bilərsiniz ki, hansı cisimlər, yəni ətrafınızda olan cisimlərlə bu dediyimiz təcrübələri apararaq, hansı cisimlərin keçirici, hansıların dielektrik olduğunu özünüz tapa biləcəksiniz. Dielektrikə nümunələr rezini, quru ağacı və bundan başqa sizi bir çaşdırıcı məqam da var. Yadda saxlayın ki, su dielektrikdir. Amma mən bayaq keçirici kimi duzlu suyu dedim. Yəni, müəyyən məhlullar var ki, onlar elektriki keçirə bilir. Amma su, yəni saf su kimyəvi formulası H2O yazılmış saf su dielektrikdir. Yəni, bizim evdə istifadə etdiyimiz su həmin o distillə olunmuş su deyil. Siz yadda saxlayın ki, sizin əliniz sulu vəziyyətdə, hər hansı bir elektrik qurğusuna əl vurduqda ehtiyatlı olmalısınız. Çünki evdə, məişətdə işlətdiyimiz, istifadə etdiyimiz, içdiyimiz su artıq keçiricidir. Çünki onun içərisində siz də bilirsiniz ki, müəyyən minerallar var və bunlar da, bu minerallar da suyu keçirici edir. Lakin saf su dielektrikdir. Beləliklə, biz bugün nə öyrəndik? Biz bugün cisimlərin elektrik keçiriciliyinə görə iki yerə bölündüyünü, həm onların dielektrik, həm də keçirici olduğunu, keçiricilərin naqil adlandığını və keçiricilərdə elektrik yükünün daşıyıcıları olduğunu, bu daşıyıcılar metallarda elektron, mayələrdə isə müsbət mənfi ionlar olduğunu öyrəndik. Eyni zamanda elektrik cəryanı keçirməyən cisimlərə isə dielektriklər dedik ki, dielektrikə ebaniti, şüşəni, plastikləri, suyu nümunə göstərə bilərik. Sağ olun, növbəti dərslərimizdə təkrar görüşənə dək. Salam uşaqlar, bugün biz Azərbaycan tarixindən 18-ci əsrin ikinci yarısında Azərbaycanda ictimai həyatı öyrənəcəyik. Uşaqlar, bilirsiniz ki, 18-ci əsrin ikinci yarısında Nadir Şah imperiyasının dağılmasından sonra Azərbaycanda xanlıqlar və digər siyasi qurumlar yarandı və hər birisində özünə məxsus idarə etmə var idi. Bu xanlıqların yaranması Azərbaycanın siyasi həyatına təsir etdiyi kimi, Azərbaycanın sosial-iqtisadi həyatına da təsir etmişdi. İndi gəlin görək, xanlıqların yaranması Azərbaycanda iqtisadi, sosial və ictimai münasibətlərə necə təsir göstərdi? Əvvəlcə Azərbaycanda olan torpaq mülkiyyəti formalarını öyrənək. Dövlət torpaqları və xan ailəsinə məxsus olan torpaqlar əslində xana məxsus olan torpaqlar idi. Mülk torpaqları feodallara məxsus olan şəxsi torpaqlar idi. Tiyul torpaqları şərti torpaq mülkiyyəti, icma torpaqları cəmaata məxsus olan torpaqlar, vəqt torpaqları isə dini idarələrə məxsus olan torpaqlar idi. Uşaqlar, baxın torpaq mülkiyyəti formalarına, Səfəvi dövləti dövründə mövcud olan torpaq mülkiyyəti formaları ilə müqayisə eləyək. Orada da eyni
6 torpaq mülkiyyəti forması var idi. Ancaq dövlət torpaqları divan dövlətə, şahın ailəsinə məxsus torpaqlar isə xas torpaq mülkiyyəti forması adlanırdı. Digər torpaq mülkiyyəti formaları gördüyünüz kimi olduğu kimi qalırdı. Azərbaycanda hansı sosial təbəqələr var idi? Azərbaycanda feodallar, kəndlilər və üçüncü qrup olan tacir və sənətkarlar qrupu var idi. Feodallar qrupuna xan, sultan və məliklər, elbəylər, bəylər və ruhanilər daxil idi. Kəndlilər qrupuna rəyyət, rəncbər, elad daxil idi və müstəqil qrup olan tacir və sənətkar qrupları da var idi. Azərbaycanda mövcud olan kəndir qruplarına nəzarət edək. Rəyyətlər divan, mülk və vəqf torpaqlarında yaşayırdılar və onlarda onları üçün ayrılmış feodal torpaqlarını becərirdilər və dövlətə vergi ödəyirdilər. Rəncbərlər isə şəxsi torpağı olmayan kəndli qrupu idi və bu kəndlilər feodalların torpağında çalışır və məhsulun üçdə birini götürürdülər. Elad kəndliləri isə yaylaq qışlaq maldarlığı ilə məşğul olan, köçəri feodallardan asılı olan kəndli qrupları idilər. Onlar hərbi xidmətə gedir və az miqdarda vergi ödəyirdilər. İndi uşaqlar, siz özünüz kəndli qrupları içərisində hansı kəndlinin digərinə nisbətən vəziyyətinin yaxşı olduğunu müəyyən edə bilərsiniz. Azərbaycanda hansı vergilər var idi? Baxın uşaqlar, Azərbaycanda mal cəhət vergisi məhsulla ödənilən vergi idi. Məhsulun onda biri ödənilirdi. Çöpbaşı vergisi otlaqlara görə feodallara ödənilən vergi idi. Bağbaşı vergisi isə bağlardan məhsula görə məhsulun onda biri formasında alınırdı. Bildiyiniz kimi bu vergilərin ağırlığı hamısı kəndlilərin üzərinə düşürdü. Hətta Mirzə Camal Qarabağinin Qarabağ tarixi əsərindən bir haşiyə çıxsa, baxın uşaqlar, hər il Novruz bayramında sərkərdələrə xanın adından müxtəlif hədiyələr bağışlanırdı. Feodallar da xana hədiyələr bağışlayırdılar. İbrahim Xəlilxan səfərdə olarkən və yaxud hər hansı bir yerdə düşərgə qurarkən minbaşılar, yüzbaşıların, bəylərin, ağaların əksəriyyəti xanın mətbəxindən yemək alırdılar. Çox vaxt xanın mətbəxinin bir günlük xərci onlarla qoyundan 40 putdan artıq düydən ibarət olurdu. Gördüyünüz kimi uşaqlar, sizcə bu xərclərin hamısı kimin üzərinə düşürdü? Xanlıqların idarə olunması Səfəvi və Əfşar idarə etməsinə əsaslanıb az dəyişikliklərlə həyata keçirilirdi. Xan idarəsi tək hakimiyyətliyə əsaslanırdı. Məhkəmə işləri, qanunverici və icra hakimiyyəti tamamilə xana məxsus idi. Xanın yanında məşvərətçi orqan olan Xan Şurası fəaliyyət göstərirdi. Xanlıq inzibati cəhətdən mahallara bölünürdü. Mahalları mahal naibləri, mahallar kəndlərə bölünürdü, kəndləri isə kənd xudaları idarə edirdi. Şəhərin idarə olunmasında əsas rol darğan idi. Darğa polis rolunu həyata keçirirdi, bazarın şəhərin idarə olunmasında qayda qanun yaradırdı. Amma şəhərin idarə olunmasında ustabaşının da xüsusi rolu var idi. Ustabaşılar da sənətkarların məhkəmə, maliyyə, inzibati məsələlərinə baxırdılar. Xan idarəsində çalışan bütün şəxslərə əmək haqqı xanın xəzinəsindən, yəni ödənilən vergilər hesabına ödənilirdi. Uşaqlar, bilirsiniz ki, Azərbaycanda çox qədim şəhərlər mövcuddur. Təbriz, Ərdəbil, Gəncə, Şamaxı, Bakı, Dərbənd, Xoy və onlarla yanaşı Azərbaycanda yeni şəhərlər də mövcud idi. Yadınıza gəlirsə, biz Pənahabad, Şuşa qalası, Ağsu, Yeni Şamaxı və Quba kimi şəhərlərin salınmasını da 18-ci əsrdə öyrəndik və bilirik ki, bu adını çəkdiyimiz bütün şəhərlər hər birisi bir xanlığın siyasi inzibati mərkəzi idi. Gəlin indi bu şəhərlər haqqında ayrıca öyrənək. Baxın, Azərbaycan ərazisində mövcud olan şəhərlərdən iqtisadi və həm siyasi, həm də ticarət mərkəzi olan şəhərlərdən biri Şamaxı şəhəri idi. Şamaxı şəhərində gözəl ağ əhəngdən tikilmiş binalar, məscidlər, hamamlar var idi. Amma yadınıza gəlirsə, 1734-cü ildə Nadir xanın
Şamaxıya yürüyüşü zamanı Şamaxı dağıdılmış, əhalisi sonradan salınmış Axsu şəhərinə köçürülmüşdü. Əhali gah Şamaxıya, gah Axsuya köçürüldüyünə görə əhalinin əli soymuş və onlar yeni evlər tikmək istəmirdilər, kiçik evlərlə kifayətlənirdilər. Amma buna baxmayaraq, nə qədər feodallara müharibələri olsa, nə qədər işğalçı yürüşlər olsa belə, Şamaxı yenə özünün ticari, iqtisadi, mədəni mərkəz olması xüsusiyyətini saxlayırdı. Şamaxı şəhəri əslində ipəkçilik mərkəzi idi. Kərvan yollarının üzərində yerləşirdi. Bura həm Avropadan, həm də Asiyadan tacirlər gəlirdilər. Şamaxın özünə ipək, ərəş, Gəncə, Şəkidən gətirilirdi və buradan həm Asiyaya, Hindistan, Çindən gələn tacirlərə, həm də Avropa ölkələrinə, İngiltərə, Fransa o cümlədən Hollandiya belə buradan ipək ixrac olunurdu. Bilirsiniz ki, gələn tacirlər özləri ilə də mal gətirirdilər və bu da ölkə daxilində ticarətin inkişafına və Şamaxının iqtisadi ticarət mərkəzi olmasına səbəb olurdu. Digər şəhərimiz Bakı şəhəridir. Bakı da Bakı xanlığının mərkəzidir. Və digər mərkəzlərə baxmış, Bakı nisbətən kiçik ərazi idi. Amma buna baxmayaraq, Bakıda o qədər gözəl memarlıq binaları var idi ki, Bakı bir növü memarlıq sənət muzeyinə bənziyirdi. Onun içəri şəhəri, dəniz limanı, hamısı Bakını dəniz ticarətinə də və xarici tacirlərin də gələrkən böyük əhəmiyyət daşıdığını göstərir. Gəncə sənətkarlıq mərkəzidir. Gəncədə mis, qurğuşun, dəmir, hətta düz çıxarılırdı. Və bu faydalı qazıntıların çıxarılması da Gəncədə sənətkarlıq mərkəzlərinin yaranmasına və emal olunan sənətkarlıq məhsullarının xarici ölkələrə ixrac olunmasına səbəb olurdu. İrəvan da bizim qədim, nadir memarlıq şəhərlərimizdən biridir. Çünki İrəvan təmiz Azərbaycan türklərindən ibarət bir xanlıq idi. Bu xanlığın memarlıq abidələri xüsusi əhəmiyyət daşıyırdı. Yəni, burada məscidlər, saraylar, hamamlar, kərvansaralar var idi və İrəvan ən qədim memarlıq abidəsi olan şəhərlərimizdən biridir. Burada Qırxbulaq yaylağından su çəkilmişdi və onun nəticəsində də İrəvan bir növ bağlar şəhərinə çevrilmişdi. İrəvan şəhəri özü 4 hissədən ibarətdir. Qala, şəhri, yəni köhnə şəhər, Təpəbaşı və Dəmirbulaq adlanan 4 hissədən ibarətdir. Və bu adlardan da gördüyünüz kimi İrəvan qədim Azərbaycan türklərinin yaşadığı ərazidir. Şuşa bizim siyasi, iqtisadi və mədəni mərkəzlərimizdən biridir. Şuşa qalası bildiyiniz kimi 18-ci əsrin ikinci yarısında Pənahəli xan tərəfindən qala tikilmişdir, qala sıldırım qayalar üzərində salınmışdır və əvvəlcə qalanın divarları tikilmiş, daha sonra qalanın içərisində saraylar, məscidlər tikilmiş, sonra Pənahəli xan əhalini və sənətkarları qalaya köçürtmüşdür. Qalanın özü bir neçə məhəllədən ibarət idi ki, məhəllə adları da sübut eləyir ki, Şuşa qədim Azərbaycan şəhəridir. Əylisli, Qazançalı, Köçərli, Qurdlar məhəllələri mövcud olmuşdur orada. Qalanın aşağısında Əsgəran qalası tikdirmişdi Pənahəli xan. Bu qala keşikçi qalası idi. Yəni, gələn hücumları əvvəlcədən Şuşaya xəbər verirdilər. Bildiyiniz kimi, Şuşa qədim Azərbaycan şəhəridir, Şuşa bizim mədəniyyət mərkəzimizdir, Qarabağın gözüdür. 30 illik həsrətdən sonra biz Şuşaya qovuşduq. Pənahəli xanın tikdirdiyi bu qala bugün də tarixi abidə kimi çox böyük önəm daşıyır. Bu qala bizim qala, həmişə bizim qala. Tikmədim özüm qalan, tikdim ki, izim qala. Pənahəli xanın tikdirdiyi bu qala bugün də yaşayır və nə qədər ki, Azərbaycan olacaq, Qarabağ bizimdir və biz bu şəhərləri daim qoruyub saxlayacaq. Əziz uşaqlar, Azərbaycan şəhərləri haqqında öyrəndiniz və siz qədim Azərbaycan şəhərləri, xüsusilə də Şuşa şəhərini həm keçmişi, həm bugünü haqqında bir təqdimat hazırlayın. Hələlik bu qədər. Sağ olun, sağlıqla qalın.